Son vaxtlar çox mərtəbəli binalarda tez-tez yanğın hadisələri barədə xəbərlər yayılır. Araşdırmalar göstərir ki, hadisələrin əksəriyyəti yeni inşa edilən çox mərtəbəli binalarda qeydə alınır. Buna səbəb nədir? Burada söhbət ehtiyatsızlıqdan gedir, yoxsa başqa problemlər də var. Əməkdaşımız Turanə Tağızadə mövzunu araşdırıb. Son zamanlar paytaxtın müxtəlif yerlərində çox mərtəbəli yaşayış binalarında tez-tez yanğın hadisələrinin şahid oluruq. İsti havalarda yanğın təhlükəsi biraz da artır. İndi hər kəsi bir sual düşündürür. Mənzillərimizi yanğından necə mühafizə edək? Məsələ ilə bağlı əmlak ekspertləri bildirir ki, ən çox yanğınlar yeni istifadəyə verilən çox mərtəbəli binalarda qeydə alınır. Səbəb də məlumdur. Binalar tikildikdən sonra uzun illərə həmin binalara qaz xətlərinin verilmədiyinə görə məcburən vətəndaşlar bütün qızdırıcıları elektrik naqillərini qoşaraq həmin elektrik naqillərinin qısa müddətdə sıradan çıxmasına səbəb olurlar. O baxımdan yeni tikili binalarda daha çox yanğınlar həmin qısa qapanmalardan baş verir. Mütəxəssislərin sözlərinə görə çox mənzilli yaşayış binalarında yanğın və partlayışa digər səbəb mənzillərə edilən konstruksiya dəyişikliyidir. Vətəndaşlar bir otaqlını iki və ya iki otaqlını üç otaq etmək üçün müəyyən dəyişikliklər edirlər. Evdə təmir aparılan zaman elektrik və qaz cihazlarının yerini dəyişirlər. Mətbəxi yataq otağına çevirirlər. Bu zaman şaxtalara da müəyyən müdaxilələr olunur ki, bu da partlayış və yanğına gətirib çıxarır. Təmir zamanı xüsusilə normalara uyğun olan naqillər seçməlidirlər. Yəni, məlum olduğu kimi artıq yay aylardır. Yay aylarında kondisionerlər işə düşür və o çox böyük güc sərf eləyir. Kondisionerlər xüsusi olan naqillərdən çəkilməlidir. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətindən isə hesab edirlər ki, bu problem əksər hallarda bina inşa edən sahibkarlardan qaynaqlanır. Çünki onlar yeni tikillərdə bütün kommunikasiya xətlərinin quraşdırılması başa çatana qədər məskunlaşmaya icazə verməməlidirlər. Dövlət Yanğın Nəzarət Orqanının müvafiq rəyi olmadan bəzi sahibkarlar həmin yaşayış binalarına sakinlərin yerləşməsini artıq icazə verirlər. Bildirmək istəyirik ki, yaşayış binası əgər yanğın təhlükəsində cavab vermirsə, yanğın nəzarəti orqanı olaraq onun istismarını məqsədə müvafiq hesab etmirik. Çünki həmin binaların yanğın konstruktiv elementləri, yanğına qarşı avadanlıqlarla təminatı sual altındadır. Qeyd edək ki, Dövlət Yaşayış Fonduna aid binalarda yanğınlar zamanı kommunal istismar sahələri, mənzil tikinti korporativlərində isə həmin korporativlərin sədrləri cavabdehlik daşıyır. O da olmayan yerdən tüstü çıxmaz deyirlər. Adi ehtiyatsızlıq da bədbəxt hadisələrə gətirib çıxara bilər. Odur ki, mənzillərdə müəyyən dəyişiklik etmək fikrinə düşsəniz, mütləq mütəxəssislərlə məsləhətləşin. Turanə Tağızadə, Ələkbər Baxşıyev, ATV Xəbər.